Salam. Həftə sonu realçı Natiq Cəfərlinin ardınca Nidaçı gənc Elgiz Qəhrəman narkotik ittihamı ilə həbs olunub. Fəal Bəxtiyar Hacıyevi də polis saxlayıb. Azadlıq live-a baxırsınız, bizimlə qalın. Azadlıq live-ın Türksatda yayımı dayandırılıb. Türkiyə polisi məhkəmələrdə reyd keçirib. Və Ukrayna ilə Rusiya arasında gərginliyi artıran səbəblər nədir? Avqustun ortaları yeni həbslərlə gündəmdə qaldı. Əvvəlcə Realın icra katibi Natiq Cəfərli, ardınca gənc fəal Elgiz Qəhrəman. Realın həbsdəki sədri İlqar Məmmədov bildirib ki, Natiq Cəfərlinin həbsi ona qarşı yönələn hərəkatdır. Realdan olan siyasi şərhçi Azər Qasımlı deyir ki, İlqar Məmmədov bunu avqustun 14-də telefonla bildirib. Respublika prokurorluğu avqustun 15-də Realın icra katibi iqtisadçı Natiq Cəfərli haqda bəyanat yayıb bildirib ki, o aldığı qrant məbləğlərini qeydiyyata saldırmayıb, bu qrant müqavilələrini dostu, bu hərəkatın hazırda həbsdə olan rəhbəri İlqar Məmmədovun köməyi ilə alıb. Azər Qasımlı həmin bəyanatı şərh eləyərək İlqar Məmmədovun telefon zəngində dediklərini önə çəkir. İlqar bəy Məmmədov bir də onu qeyd etdi ki, Natiq Cəfərlinin həbsi bir də və yaxud ilk növbədə İlqar Məmmədova qarşı yönəlmiş bir hərəkət kimi dəyərləndirir. Bunun açıqlamasını İlqar vermədi. Dedi ki, mənə qarşı ciddi təzyiqlər artıq başlayıbdır və böyük ehtimal bu təzyiqlər davam edəcək. Və bugün tam konkret də demədi, yəni bu təzyiqlər nədən ibarətdir. Amma bugün belə bir açıqlama yayılandan sonra biz həmən anladıq, yəni İlqar Məmmədovun dünən dedikləri nədən ibarət idi. Yəni bir daha altını çizərək qeyd etmək istəyirəm ki, bu məsələ bizim üçün yeni bir məsələdir. Bu haqda bizim ümumiyyətlə heç bir məlumatımız yoxdur. Natiq Cəfərli avqustun 12-si gecə saatlarında həbs olunub, 4 ay müddətində azadlıqdan məhrum edilib. O, qanunsuz sahibkarlıq vəzifə səlahiyyətlərindən sui-istifadə. Bu əməlləri ağır nəticələrə səbəb olma və ya seçkinin ya da referendumun nəticəsinə təsir göstərmək məqsədi ilə törətməkdə suçlanır. Prokurorluğun yaydığı bəyanatda o, 71.334 manat qanunsuz gəlir əldə etdiyini qeyd edilir. Vətəndaş Həmrəyliyi Partiyasının eyni zamanda Nida Gənclər Hərəkatının üzvü Elgiz Qəhrəman da 4 aylıq həbs cəzası alıb. O, narkotik vasitələri, psixotrop maddələri hazırlama, saxlamada ittiham edilir. Ondan 4 gündür ki, xəbər yox idi. Elgiz Qəhrəmanın Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində, yəni Bandateldə saxlandığı bildirilirdi. Ailəsi bu məsələ ilə bağlı mətbuata açıqlama vermək istəmədi. Bəzi media orqanları onun Fətullah Gülən tərəfdarı olması barədə yazılar dərc etdi. VHP-nin sədr müavini Samir Əsədli Azadlıq Radiosuna bu haqda danışır. Yəni oğurlanıb, ailəsi bunu bilib, heç kimə demib, gec öyrəndik və əlaqə qurduq. Və sonradan bunun yanında bir adam da olub, onun başında öyrəndi ki, bu adam mütəşəkkil cinayətkarlıqla qarşı mübarizə idarəsində orada saxlanılır. Ailəsi 4 gündür ki, hər gün həmin o idarənin qarşısına gedir, orada heç bir məlumat ala bilmirlər, heç bir məlumat vermirlər, onlardan kimsə görüşmür. Rəsmi qurumlar bu haqda hələli açıqlama yaymayıb. Daha bir ictimai fəal Bəxtiyar Hacıyev də 27 nömrəli polis idarəsinə aparılıb. Siyasi fəalın saxlanması dövlət yol polis əməkdaşları ilə mübahisə kontekstində baş verdiyi bildirilir. Bəxtiyar Hacıyev öz Facebook səhifəsində yazır. Düşünürəm ki, ölkəyə qayıtdıqdan sonra 4 gündə 4 dəfə yol polis xidməti ilə insident yaşamağım təsadüfi deyil. Evdən işə gedirəm, işdən evə. Ya da dövlət yol polisi ilə yazdığım tənqidi yazılara görədir, ya da başqa səbəb var, deyə öz Facebook profilində bildirir. Bəzi müşahidəçilər hesab edir ki, bu saxlanmalar yeni həbs dalğasının başlanğıcıdır. Buna başlanğıc demək olarmı? Realdan olan siyasi şərhçi Azər Qasımlı son baş verən həbsləri regionda gedən proseslərlə əlaqələndirir. İstər Türkiyədə olsun, istər Rusiyada olsun gedən proseslər, Türkiyə ilə Rusiya arasında yaxınlaşma olsun və mən dəfələrlə bununla bağlı müsahibələr vermişəm ki, bugün görünən odur ki, bizim bölgədə bir avtoritar rejimlərin üç bucağı yaranıb. Rusiya, Türkiyə və Azərbaycan. Və ola bilsin ki, bu proseslər ümumi bir bölgədə gedən avtoritarlaşma prosesinin bir tərkib hissəsidir. Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyev baş verənləri hakimiyyətin referendum ərəfəsi sakitlik yaratmaq cəhdi kimi dəyərləndirir. Hakimiyyət marağıdır ki, cəmiyyət aktiv olmasın. Burada qorxutmaq, təsir eləmək, indi kimə qarşı, kimi banda deva aparmaq, kimi birbaşa
təcridxanaya o başqa məsələ qərar verilir, amma bütövlükdə məqsəd elə bildi. Mehman Əliyev əlavə edir ki, proses referendum bitənəcən davam edəcək. Deputat Fazil Mustafa isə bildirir ki, həbslərin konkret səbəbləri var. Bunu fəalların susdurulması və ya referendumdan əlaqələndirilməsi doğru deyil. Bizəcə həbslər ümumiyyətlə artıq qorxu amili kimi çıxış eləmir. Artıq hər hansı bir şəkildə ölkədə müxalifətin təsir gücü demək olar ki, yoxdur. Referendumla əlaqədar olduğunu düşünmürəm. Çünki hər hansı bir şəkildə bir miting yox, bir əniş yox. Hakimiyyət də kifayət qədər resursları, imkanları güclüdür ki, referendumu keçməyi rahatlıqla gerçəkləşdirsin. Beynəlxalq qurumlar dəfələrlə Azərbaycan hökumətini etirazçı səsləri boğmaqda ittiham eləyib, hökumət isə bu iddialarla razılaşmır. Avqustun 8-dən Azadlıq Radiosunun Türksat Pekində kanal V-də həftə içi hər gün axşam saat 8-də efirə gedən gündəlik Azadlıq Live proqramı yayımdan çıxarılıb. Kanal göndərdiyi rəsmi məktubda bu addımının səbəbini açıqlamır. Azərbaycanda özəlliklə sentyabrda planlaşdırılan referendum ərəfəsində ictimaiyyətin müstəqil xəbər almaq haqqını təmin etmək üçün Azadlıq Radiosu TV və radio formatlarında verişlərini davam etdirəcək. Azadlıq Live televiziya proqramını hər gün eyni vaxtda, Bakı vaxtı ilə axşam saat 8-də Azadlıq Radiosunun Facebook səhifəsində, YouTube kanalında, azadlıq.org internet ünvanında və Smart TV-lərdə RFL əplər vasitəsilə izləmək olar. Türkiyə polisi məhkəmələrdə reyd keçirib. Bundan əvvəl 15 iyul uğursuz qiyam cəhdi ilə bağlı istintaq çərçivəsində 173 məhkəmə işçisinin həbsinə order verilmişdi. Dünya xəbərləri. Türkiyə polisi İstanbulda 3 məhkəmə binasında reyd keçirib. Hakimiyyət bundan əvvəl 15 iyul uğursuz qiyam cəhdi ilə bağlı istintaq çərçivəsində 173 məhkəmə işçisinin həbsinə order verib. Polis Ədliyyə İdarəsinin İstanbuldakı baş ofisi və daha 2 məhkəmə binasında axtarış aparıb. Bir neçə nəfərin saxlandığı və ifadə vermək üçün polis aparıldığı xəbər verilir. Ankara dəfələrlə bəyan edib ki, bu qiyam cəhdinin arxasında hazırda ABŞ-da yaşayan Fətullah Gülən durur və onun verilməsi ilə bağlı artıq Vaşinqtona sənədlər göndərib. Amma Gülən ittiham rədd edilir. Qiyam cəhdindən sonra ölkədə azı 17 min adam həbs edilib. Hakim, hərbisi və digər dövlət qulluqçuları da daxil olmaqla 70 mindən çox adam işdən kənarlaşdırılıb və ya saxlanıb. Qeyd edək ki, qiyam vaxtı 240-dan çox adam ölüb, 2 mindən çox adamsa yaralanıb. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu bir sıra NATO ölkələrini Türkiyəyə avadanlıq satmaq və ya kəşfiyyat məlumatlarını bölüşməkdən imtina etməkdə günahlandırıb. O deyib ki, biz silah sistemlərinin alış-verişi sahəsində tərəfdaşlarımızla əməkdaşlıq etməliyik. Nazir bildirib ki, Türkiyə NATO-nun ən böyük tərəfdaşlarından biri olaraq qalır və Ankaranın bloku tərk etməsi barədə məlumatlar anti-türk dairələr tərəfindən yayılır. Çavuşoğlu həmçinin qeyd edib ki, Avropa Birliyi miqrant razılaşması əvəzində Türkiyəyə qarşı viza rejimini qaldırmamaqla onu alçaldır. O deyib ki, Türkiyə Avropa Birliyinə üzvlük şərtlərini yerinə yetirmək üçün böyük səylər göstərsə də, əvəzində təhdid, təhqir və blokada ilə üzləşib. Rusiya ilə Ukrayna arasında gərginlik artır. Ukrayna ordusu hazırlıq vəziyyətinə gətirilib. Rusiya Donbas regionunda və iki ölkə arasındakı sərhəddə hərbi qüvvələrini artırıb. İki il əvvəl bura Ukraynanın azadlıq meydanıdır. Polis etirazçılara atəş açır. 50-dən çox insan yaxından atılan güllə ilə öldürülüb. Nəticə, Rusiya yönümlü prezident Viktor Yanukoviçin devrilməsi və Rusiyanın Krımı ilhaqı oldu. Hazırda isə Rusiya ilə yeni münaqişənin başlanacağından ehtiyat edən Ukrayna ordusu hazırlıq vəziyyətinə gətirilib. Moskva Krımla Ukrayna arasındakı yollardan üçünü bağlayıb. Kiyev Rusiyanı Donbas regionunda və iki ölkə arasındakı sərhəddə hərbi qüvvələrini artırmaqda ittiham edir. Potomac fondundan Philip Carver işğal potensialının açıq aydın olduğunu deyir. Onlar 20-ci orduda dəyişikliklər etdi və yeni tank ordusu yaratdı. Soyuq müharibənin sona çatmasından sonra rusların tank ordusu yox idi. Demək ki, onlar geriyə dönüb. Lakin Rusiya Ukraynanı Krıma daxil olmaq planı qurduğunu və bunun provokasiya olduğunu deyir. Moskva Krımın infrastrukturunu zədələmək üçün bomba hücumu həyata keçirmək istəyən şübhəlinin videosunu yayımlayıb. Prezident Vladimir Putin isə bunun terror taktikası olduğunu deyib. Bu, öz xalqını talayan və hakimiyyətdə qalmağa çalışan bir şəxsin ictimaiyyətin diqqətini yayındırmaq və münaqişəyə təhrik edilməsi üçün hazırlanan bir plandır.
от тех людей, которые захватили власть. Kırım şəhərinin yaxınlığındakı Cankoy sakinləri hazırda sərhəddə sakitlik olduğunu deyirlər. Mən bir neçə polis patrolu gördüm. Vəziyyət olduğu kimidir. Qeyri-adi heç nə baş vermir. Müşahidəçilər hər iki tərəfin nəyəsə böyük bir şeyə hazırlaşdıqlarını, Moskva təhlilçiləri isə dünya üçün gözlənilməz olan geniş miqyaslı döyüşlər gözləndiyini deyirlər. Очень опасная игра. 20 yaşlı İvan okeanı görməyi arzulayır, lakin o, serebral iflic xəstəliyindən əziyyət çəkir və çox çətinliklə yeriyir. Bu işdə dostları ona kömək eləmək qərarına gəliblər və xüsusi velosiped sifariş ediblər. İvan okeana velosipedlə gedəcək. Bizim İvanla tanışlığımız çox qəribə oldu. Diskotekada tanış olduq. Mən yerli diskotekaya gəldim və İvanı gördüm. O hər kəlində çəlik yeriməyə çalışırdı. Adamların ona necə baxdığına heç fikir də vermirdi. Tezliklə səyahətçilər klubunda İvanla Alegin uşaqlıq dostu Saşa da tanış oldu. Bu iki velosipedçi çox səyahət edib. Hətta velosipedlə İrana da gedib çıxıblar. Elə məhz İranda məhdud fiziki imkanı olan idmançılar üçün üç təkərli velosiped görüblər və qərara gəliblər ki, beləsində İvan xəstəliyinə baxmayaraq arzusunu gerçəkləşdirə bilər. Mən kiçik bir rayonda doğulub boya başa çatmışam. Buna görə də içimdə nəsə böyük, qlobal, irimiqyaslı bir şey görmək arzusu var. Mən okean görmək istəyirəm. Lazım olan velosiped Ukraynada tapılmış. Dostlarım dostları, sonra da onların dostlarının köməyi ilə onu Almaniyada tapa bilirlər. Pulunu da ianə kimi topluyurlar və iki ay əvvəl velosiped nəhayət ki, Ukraynaya gəlib çıxır. Bu, 50 idarə olunan xüsusi modeldir. Onun öhdəsindən gəlmək üçün İvan turnikdə ciddi məşq edib əzərlərini bərkitməli olub. Artıq Sasnovkadakı yerli veloklubda bayqı İvana uyğunlaşdırıb məşqlərə başlayırlar. Səyahətçilərin marşrutu 12 Avropa ölkəsindən keçməklə 5000 kilometr təşkil edir. Start Lvovda, finish isə Lissabonda. Velosipedçilər deyir ki, yol biraz da uzun ola bilərdi. Sadəcə, İvanın rahat gedə biləcəyi yolları nəzərə almaq lazım olub. Qabaqda onu onsuz da Alp dağlarına keçmək kimi çətin bir sınaq gözləyir. Bu keçidi asanlaşdırmaq üçün dostlar dağa qalxanda, dartmaq, enişdə isə arxadan saxlamaq kimi xüsusi sistem də fikirləşiblər. Yol boyu dostlar videoblog da edəcəklər. Xüsusi ehtiyacları olan adamlara necə səyahət etməyi göstərmək üçün. Axı onlar dostlarının arzusunu həyata keçirməkdən başqa məhdud fiziki imkanları olan səyahətçilərə kömək etmək üçün ümumdünya hərəkatı da təşkil etmək istəyirlər. Səyahət etmək imkanı olan insanlar başqalarını dəstəkləmək istəyirlərsə, biz İvanla səyahət etdiyimiz kimi bir adam tapıb onunla səyahətə başlaya bilərlər. Ola bilsin bir sayt yaradarıq və bu cür insanlar orada bir-birlərini tapa bilərlər. Üçlü əvvəllər dağa da qalxıblar, qayıq da sürüblər, amma Avropanı velosipedlə keçmək onların həyatında atdıqları ən ciddi addım sayılır. Mən özümdən deyə bilərəm, bir yerdə oturmaq və həyata bir rakursla baxmaq maraqlı deyil. Bugünə bu qədər. Bizi sosial şəbəkələrdə də izləməyi unutmayın. Sağ olun, salamat qalın.